Əziz həmvətənlər, əziz həmvətənlər, ilk növbədə hər birinizi bütün təzyiqlərə rəğmən, hədələmələrə, şantaja, ruhdan salmalara rəğmən, qorxuya, biganəliyə, ümitsizliyə qalib gəlib bu meydanı yenidən doldurduğunuz üçün hamınıza təşəkkür edirəm, xoş gördük sizləri. Xahiş edirəm, şəxsi şüarlar səsləndirməyək. Əziz həmvətənlər, biz bu meydana gəlməyə bilməzdik. Murad Ədilov, Fuad Əhmədli, Talə Bağırzadə, Mövsüm Səmədov, Elçin Qasımov, Əlikrəm Xurşudov, Elçin İsmayıllı, Ziya Əsədli və daha 150 nəfər siyasi məhbus, vicdan məhbusu bizim onlara dəstək verəcəyimizi gözləyir. Biz buradan onların hamısına azadlıq tələb edirik. Əziz dostlar, biz miting qabağı sizi narahat eləmirik. İki məqsədlə. Birincisi, istəmirik ki, miting qabağı təzyiqlər mitingin özünə hazırlığı gündəmdə arxa plana keçirsin. İkincisi, miting qabağı təzyiqlər haqqında ona görə məlumat vermirik ki, siz narahat olmayasınız. Çünki bu təzyiqlər mitingin təşkilatçısı olan partiya funksionerlərinə aid olur. Bu dəfə də qorxaqlar partiya funksionerlərinin evlərinin qarşısına post qoydular. 80 nəfər 80 nəfər bu saata qədər saxlanılmış, hədələnmiş xalq cəbhəsinin funksioneri var. Ahlın, pensiyonerin, tələbənin, evdar qadının cibinə girənlərin, bu ölkənin minlərlə vətəndaşını bu illərdə intihara sövq edənlərin, Qarabağı bu müddətin ərzində işğalda saxlayıb ermənilərlə dostluğun niskilini yaşayanların, Azərbaycan xalqından ayrı düşmüş, Azərbaycan xalqının acısına acımayan, sevincinə sevinməyən, hər cür fəlakətdən onu qorumaq üçün əlini tərpətməyən anti-xalq hakimiyyətə bu ölkədə yer yoxdur. Əziz həmvətənlər, biz inanırıq ki, Azərbaycan xalqının malını yiyənlər, həmin o kasıbın çanta ala bilmədiyi üçün intihar etmiş körpənin, məktəblinin, xəstəlikdən müalicə olunmağa pul tapa bilməyən bizim vətəndaşlarımızın kasıblıq içində dünyasını dəyişən, amma ömrünün sonuna qədər övladının sığorta pulunu ala bilməyən şəhid ailəsinin malını yiyənlər onu axıra qədər yiyə bilməyəcəklər. Bu hakimiyyəti daha 7 il uzatmaq haqqında düşünməyin. Çamadanları yığmaq, hakimiyyəti tərk etmək, xalqın mandat verdiyi siyasətçilərə seçki yolu ilə hakimiyyətin keçməsinə imkan yaratmaq lazımdır. Gedin artıq, yetər! İstefa! İstefa! Bundan öncə Şərqin ilk cumhuriyyətini qurmuş Azərbaycan xalqı bir ailənin 45 il onu idarə etməsini özünə təhqir hesab eləyir.
Haqqınız yoxdur Azərbaycan xalqını aşağılamağa. Azərbaycan xalqı istedadlıdır, qürurludur, özgüvən yerindədir. Bu əsarətə dözməyəcək və sizə bir daha uca səslə bu millət buradan deyir. Bəsdir, yetər, əl çəkin bu millətdən. Biz sevdiq!